Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Bütün dünyada yaşayan Azerbaycanlılar kimi, həmçinin Hollandiya ve Belçika'da yaşayan Azerbaycanlılar olarak, elbette ki son günlerde Azerbaycanda yaranmış vəziyyətdən çok narahat olduq ve qeyri-hükumət təşkilatları olarak yerli mətbuatda çıkan yazılara öz fikrimizi bildirdik. Çünkü Holland mətbuatında son vəziyyətlə əlaqədar çox yazılar yazılmışdı və təəssüf ki, bəzi yazılar da erməni tərəfi idi. Azərbaycanlıların səyi nəticəsində bu yazılar çox şükür ki, dəyişdirildi və erməni separatçıları adı kimi bir çox qəzetlərdə bu yazılar getdi. Hollandiyada yaşayan bütün azərbaycanlılara təklif etdik ki, hər kəs eyvanından, pəncərəsindən və ya avtomobilindən Azərbaycan bayrağını atsın və bu da diqqəti cəlb etməyin bir növü ola bilir. Biz TRT Haber olaraq bölgedeki durumu, Azerbaycan-Ermenistan temas hattındaki gelişmeleri ilk günden beri yakından izliyoruz. Bunun bir sebebi var. En önemli sebebi bizim için Azerbaycan halkı kardeş halktır. Ve buradaki mücadele Azerbaycan'ın, Azerbaycan ordusunun işgal edilmiş, gasp edilmiş, hukuksuz bir şekilde yaklaşık 30 yıldır kontrol altında tutulan kendi toprağını kurtarma mücadelesidir. Sayın Cumhurbaşkanı'nın dediği gibi, Savunma Bakanı'nın da ifade ettiği gibi, nasıl isterse, Azerbaycan nasıl isterse o şekilde Azerbaycan ordusunun ve Azerbaycan halkının yanında olmaya devam edecek. Biz Türkiye'de yaşasak da ama üreğimiz öz ülkemizde, öz torpaqlarımızda atır. Canımızın yarısı oradadır. Ve biz günlerdir televizyon karşısında haberleri takip ederek inşallah hamımızın gözlediği bu uğurlu haberleri, zəfər haberlerimizi eşidərik. Biz əskərlərimizin arxasındayıq, ölkəmizin arxasındayıq, əlimizdən gələn nə varsa hər zaman dəstəkçiyik, həm əskərlərimizin, həm prezidentimizin Allah yardımcısı olsun, Allah köməkləri olsun. Biz də buradan əlimizdən nə gəlirsə hər zaman etməyə hazırıq. Bu günlər Azərbaycan Respublikasında, Azərbaycan Respublikasının ordusu haqq yolunda mübarizə aparır. Bildiyimiz kimi, heç bir dövlətin nə torpağına göz düşməyib, nə müstəqilliyinə göz düşməyib. Bugün Azərbaycanın 30 il işğal altında olan torpaqlarının bütün dünyada Azərbaycanın torpağı kimi tanınır. Bu Azərbaycanın öz mübarizəsi, öz haqq mübarizəsidir. Salam Azərbaycan, salam bizim igid əskərlərimiz. Biz sizin şad xəbərlərinizi çox gözəl izləyirik. Allah sizə güc versin, sizin hər birinizə qurban olum. Biz sizin arxanızdayıq, sizdən də şad xəbərlər gözləyirik. Gün o gün olsun ki, hamımız, bütün dünya Azərbaycanları, mən Moskvadan, Amerikadan, dünyanın hər yerindən, bütün Azərbaycanlar gələk Qarabağda çox gözəl bir əylənək. Allah sizi qorusun, hamımıza qurban olum. Belçika Azərbaycanlıları adından demək istərdim ki, biz əskərlərimizin arxasındayıq. Özümüz cəbhədə olmasaq da, Azərbaycanda da olmasaq belə, bizim qəlbimiz oradadır. Biz Belçikalı Azərbaycanlılar olaraq arxa cəbhədə Azərbaycanın həqiqətlərini burada dünyaya çatdırmaq üçün əlimizdən gələni edirik. Biz bir yerdə güclüyük və biz birik.